Bunlar nədir? Bunlar rezin qəliblərdir. Bu rezin qəliblərdə qardaş həm çıxarmağı rahatdır, həm də daşı çox kaliteli çıxarır. Bilənlər bilir. Bu qəliblər standart qəliblər deyil də. Bu rezin qəliblərdir. Özü də fərqli-fərqli. Bax beləsi var. Çək bir dənə bax. Qaya teksturasında var. Əlavə bax, belə bir gözəl kabançik var. Yəni çeşid çoxdur. Burada yəni çoxun təkrar balıq teksturasında var. Hətta bax bir dənə bunu çək. Şey ağır modeldir. Bax belə bir modelimiz var. Qiymət də ki bunların satışı əvvəl çox baha olub. Ha. Yəni həqiqətən, yəni bizdə yox, bütün dünyada belə baha olub, amma məndə qardaş görürsən nə qədərdir. Amma mən salmışam bunları minimum qiymətə. Hardasa qiymət 20-dən 30-dan başlayır balacaları. Yaxınlaşıb əldə edə bilərsiniz. Kimə də maraqlıdırsa yazsın, şəkillərini də atım, qiymətlərini də, ölçüsünü də. Bax 6 dənəli var. Qayanın bax 6 dənəsi var. Qaya tək. Divar daşı da eləyə bilərsən, tam et də eləyə, hər bir şey eləyə bilərsən. Yaxınlaşın toptancıdan əldə edin. Həm cibinizə qənaət olsun, həm də qardaş keyfiyyətli məhsullardır. Rənglərimiz də endirimdədir. Qayalar, rənglərdir, qəliblər.